Her vaxtınız xeyir. Sizinle danışanda çalışıram ki, nitqim püribare olsun. Püribare sözünün mənası təmtəraqlı, obrazlı deməkdir. O, çox vaxt nitqə bağlı danışıqda istifadə olunur. Püribare iki sözün birləşməsindən yaranır. Onlardan biri çoxlu deməkdir. İbare isə kəlam, iki və ya bir neçə kəlmədən ibarət tərkib mənasına gəlir. Klasik ədəbiyyatımızda isə püribare sözü mənalı, ifadəli anlamında işlənir. Püribare danışığınızla daim ön planda olmanız arzusuyla hələlik.